Mübariz'in yazdığı mektuba cevaben ben. Öldürmek günah ama bu yolda sababen ben. Yaramdan kan aksa da sanmayın bir taban ben. Gücüm yeter can üstedir çelik can almağa. Tökülen kana karşı kanmazdan kan almağa. Ne gururlu mencere, düşmen üstte tank gedir. İlahi edalettir, haksız üstte hak gedir. Ordunun arkasınca yumruk olan halk gedir. Sire dönen bu halkın axınını kim saxlar? Qığılcam əhdilər, şimşer təyi çaxacaqlar. Ey səngər oğlu əsgər, mən də sənin əsgərin, əmr eylə əmrin ilə düşmənə sinə gəlim. Darmadağın eyləyim, leşin leş üstə səlim. Bəksdir səbr edib dözlük, səbrin daşan vaxtıdır. Qanımızın qısas üçün artıq coşan vaxtıdır. Füzuli sevdasında, Cəbrail eşqindəyik. Kəlbəcər, Laçın üçün, can verməm eşqindəyik. Bugün xəbər gəlsin ki, xan kəndi köşkündəyik. Zəngilan, Qubadlıdan, keçsin zəfər yolları. Bülbülə naz eyləsin, xarı bülbül kolları. Sarsın yaralarını, Ağdamın, Xocavəndin, Xocanı doyunca qucaqlayın, kövrəldin. Ayaq səslərimizdən gülsün yüzlərlə kəndi. Əsgəran, Ağdərədə türkün səsini duyan, Xanın havasındayam, Şuşa havasındayam. Hayına Naxçıvandan, Bakıdan ərlər gələr. Qazax, Quba, Lənkəran, Şəkidən nərlər gələr. Kişilərin yanında xanım əsgərlər gələr. Yetər ki, haq yürüşün zəfərlə müjdələnsin. Dörd tərəfin üç rəngli bayrağınla bəzənsin. Zəfərlərin müjdəsi aprel zəfəri olsun. Bu savaş ordumuzun zəfər zəfəri olsun. Pulat Həşimovunda bundan xəbəri olsun. General şəhidimin yerdə qalmasın qanı. Artıq sevinən görər bütün Azərbaycanı. Bu, bayraq savaşıdır. Bu, torpaq savaşıdır. Qarabağ üçün qarıxan bir bayraq savaşıdır. Bu, haqqını istəyən xalqın haqq savaşıdır. Qoy haqqın uğrunda da canımız olsun fəda. Hamı bilsin, Qarabağ Azərbaycandır nida. Hamı bilsin, Qarabağ Azərbaycandır nida.
habersiz. Seni arzularına kaldırırdı merdivan. Beni hatirelere indirirdi bu zaman. Birimiz gün çıkana, birimiz gün batana. Kalkabilmezdim daha. Ne o güç, ne o taket. Sen de inebilmezdin. Haklı haksız vermiş göz hükmünü tabiat. Gerek ya düşmeyeydi bu görüş hiç araya. Ya sen evvel geleydin, ya ben sonra dünyaya. Çıxış edir Qadir Babazadə Fleyta, Müslüm Maqamayev Azərbaycan.